Paytaxt sakini Təranə Cəfərova redaksiyamıza müraciət edərək Bakı şəhəri Əcəmi Naxçıvanı 53 ünvanında fəaliyyət göstərən Medeira Hospitalda xoşa gəlməz hadisə ilə üzləşdiyini bildirib. Onun sözlərinə görə 2017-ci ilin dekabr ayının 29-unda övladının müayinəsi üçün telefonla Medeira Hospitala zəng edərək qeydiyyatdan keçib və 2018-ci il yanvar ayının 3-ünə qəbula yazılıb. Deyildiyi vaxtda xəstəxanaya gələn Təranə Cəfərova yaxın qohumunun uşağının da müayinə edilməsini xahiş edib və ikisi üçün ümumilikdə 100 manat ödəniş edib. Hər iki uşağı müayinə edəcəyinə söz verən pediatr Əli Quliyev sonradan heç bir səbəb göstərmədən onları qəbul etməkdən imtina edib. 3 saata yaxın gözlədikdən sonra uşaqların müayinəsindən imtina edən həkimdən Təranə Cəfərova və yaxınları bir açıqlama tələb etdikdə Əli Quliyev tərəfindən kobud ifadələrlə təhqir olunublar. Şikayətçinin iddiasına görə bundan sonra isə işə klinikanın mühafizəçiləri qarışıb. Məsələni araşdırmaq üçün çəkiliş qrupumuz Medeira Hospitalda olub. Hospitalın direktoru Qəhrəman Qəhrəmanov əvvəlcə hadisə ilə bağlı məlumatlı olmadığını bildirib. Əgər belə bir hal olsaydı, birinci növbədə mən tutaq ki, müəssisənin bir rəhbəri kimi mənə müraciət olunardı. Müəssisənin baş həkimi var, ona müraciət olunardı. Və digər məsələn tutaq ki, bizim müavinlərimiz var, onlara müraciət olunardı və onlar o dəqiqədə o yer, məsələn, yerinə qoyardılar. Bax, indi siz mənə məsələn deyirsiniz, qaldırırsınız, heç o xəstələrin özü barədə də və bu baş verən insident barədə də bizdə belə bir məlumat yoxdur. Nə mənim, mən çağıra bilərəm həmin o security-ləri ki, görə kimlər eləyib onu, onlarda da məlumat yoxdur. Hospitalın direktoru Qəhrəman Qəhrəmanov söyləyib ki, əgər hər hansı xoşa gəlməz hadisə baş veribsə belə, bu da həkim Əli Quliyevin iş qrafikinin sıx olması ilə bağlıdır. Ancaq belə bir insident yaşana bilər, əgər o bu cür ola bilərdi, başqa cür də onu Əli Quliyev deyə də bilməz. O həddindən artıq sıx bir rejimlə çalışan bir həkimdir. Çünki onun pasientləri adətən bir neçə ay əvvəllərdən yazılırlar onun qəbuluna və o konkret özdə saatlara yazılırlar. Təqribən məsələn tutaq ki, bu gün yazılsa bilir ki, mart ayının tutaq ki 18-i, məsələn 17-si tutaq ki, o yazılacaq belə. Yəni artıq o xəstə düşünür ki, bunlar bizə planlı yoxlamalar şəklində, planlı müayinələr şəklində aparılır. Amma təbii ki, elə hallar baş verir ki, təcili hər hansı bir müayinə ehtiyac olur. Amma tək Əli Quliyevdən başqa bizim pediatrlarımız, digər pediatrlarımız var ki, onlar da çox peşəsinin ustasıdırlar. Amma belə təcili hallar olanda və Əli Quliyevin imkanı olmayanda belə, həmin digər o peşəkar pediatrlar o uşaqlara baxırlar, müayinə edirlər və onları müalicə təyin edirlər. Klinika rəhbəri onu da əlavə edib ki, əgər xəstə ağır vəziyyətdə müraciət edərsə, ona qarşı xüsusi diqqətlə yanaşılır. O heç vaxt deməz ki, mən bugün sənə baxmayacam. Onda baxır, deyir ki, onda əgərləri vaxtınız varsa, zamanınız varsa, xəstədə ağır vəziyyət yoxdursa, bilirsiniz nətər, xəstənin təcili müayinə bir başqa məsələdir. Təcili müayinə nə vaxt lazım olur xəstəyə? Xəstədə tutaq ki, yüksək hərarət olur və yaxud da ki, digər kəskin əlamətlər olur, hansı ki, o xəstə bu dəqiqə, yəni belə bir vəziyyətdədir ki, ona deyirlər, təxirə salınmaz müayinələr, təxirat salınmaz xidmət, tibbi xidmət göstərilməlidir ona. Təxirat salınmaz xidmət olanda artıq bizim təcil yardımımız var. Təcil yardım şöbəmizdə ora müraciət olunur. Orada nəinki Əli Quliyev, nəinki direktor, nəinki digər həkimlər, hamısı səfərbər olunur ora və o zaman o xəstəni təxirat salınmaz, yəni xidmət göstərilib vəziyyətdən çıxarır. Məsələ ilə bağlı Səhiyyə Nazirliyinin fikrini öyrəndik. Qurumun mətbuat xidmətinin nümayəndəsi Cavid Xəlilov söyləyib ki, özəl klinikalarla bağlı bu cür problemlərin araşdırılması üçün Nazirliyin müvafiq qaynar xətti fəaliyyət göstərir. Özəl klinikalar Səhiyyə Nazirliyinin tabeliyində olmasalar da onlarla bağlı hər hansı şikayət olarsa, qaynar xəttə müraciət etməklə problemin həllinə nail olmaq mümkündür. İstənilən şikayət daxil olduqdan sonra Nazirlik tərəfindən araşdırılır. Məsələ tam araşdırıldıqdan sonra qanunvericiliyin tələbinə uyğun olaraq cəza tətbiq edilir. Nazirlik nümayəndəsi İstənilən halda həkimlərin şikayətçilərlə kobud davranmasının düzgün olmadığını dilə gətirib. Cabir Məmmədov, Ceyhun Rasımoğlu, Orxan Elxanlı, Səs TV.